iyunun 27-si saat 20. 05-də Rusiya sülh məranlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən ordumuzun Ağdam rayonunun Qalağızlar kəndi istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. Pravda az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçusu Bəkirov Əli Şükürov oğlu yaralanıb. Yaralı hərbi qulluqçumuz dərhal hərbi tibb müəssisəsinə təxliyə edilib, həyatı üçün təhlükə yoxdur. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülür.